Xilas edicilər Türkiyənin Malatya şəhərində 4 azərbaycanlı tələbənin olduğu mərtəbənin salonuna daxil olublar. Bu barədə Global Info Aza zəlzələ nəticəsində dağıntılar altında qalan Hümam İsmayılının yaxınları məlumat verib. Bildirilib ki, xilas edicilərə tələbələrimizin yaşadıqları mərtəbənin sxemi təqdim olunub. Artıq xilas edicilər salona daxil olublar. Hələ ki bayraqlar tapılıb. Yatdıqları otağın sxemi verilib və xilas edicilər o istiqamətə doğru qazaraq irəlləməyə başlayıblar. Tələbələrdən Gündüz Nəzərzadənin qaldığı evdə Qurani Kərim, eləcə də Türkiyə və Azərbaycan bayraqları tapılıb. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.